bütün zulümün içinde olmuş amayım ben yazık. Sen eve niye geç gelirsen ki? Başa düşmedim. Biz ne vaxtdan arvada atot veririk? Bir de o gec dediğin ne kadardır, ne gecikmişik çünkü? Birincisi, arvat yok, hayat yoldaşı. Hı. İkincisi de ki 10 dakika gecikmişsin. Haradaydın, ne görüm? Ay hayatımın yoldaşı. Senin bu mamanın danışığına neyin ki mən? Heç maşın dözmədi, kaynattı. Qaldım yolun ortasında, radiyatör açdım, mətər su vurdu, dağıldısa. Bir dəqiq demək ki, arvadı avtobusla yola salmışsan bu virusun kaynadığı vaxt. Sən narahat olma, sənin mamana heç nə olmaz. A sən nə danışırsan, mənim mamamın bu vaxtda avtobusda nə iş var, yaşar? A sənin maman bundan sonra 200 il yaşayacaq, ala qarğa kimi. Heç məni soruşmursan, ey bədbaxt, sən nə qardın? Qaldın yolun ortasında, kimi çağırdım kömək elədi, evə nə tər gəlir? Yaxşı, ay bədbaxt, necə gəlmirsən evə? Götürdüm 166-nın evakuasiya xidmətinə zəng elədim. Sağ olsunlar, geldiler 2 dakika maşını evakuasiya elədilər evakuatorun belinə. 3 dakika getdik, kaynananı çürtdük, qayıtdıq evə. Hı, yaxşı, bu elədi 5 dakika. 5 dakika harada olmuşsan? Ha, 166 məni həyətə gətirdi dana. Paraşütlə pəncərədən evə tullamadı ki. 5 dakika mənim bu boyda bədəndən evə qalxmağım. Bizim lift aşağıdan yuxarı 2 dakika qalxır. Git elleri yu, gel sonra danışarsan gör müştəyiqa nə eləmsən. O gedim yuyum görüm.